Məntiqdə belə bir qayda var. Buyurur ki, yuraful əşya bi əzdadiha. Hər bir şey öz ziddinlə tanınır. Yəni insan yaxşısına başa düşməsi üçün, anlaması üçün həyatda pis var. Acını bir şeye deyir ki, acıdır, niyə? Onun qarşısında şirin var. Bir şeye deyir ki, yalandır, ona görə ki, onun qarşısında doğru var. Yəni anlamaqdan ötürü bu həyatda olan şeyləri, hər kəlmə və hər bir iş öz ziddinlə tanınır. Riya kəlməsini də anlamaqdan ötürü onun qarşısında duran kəlməni tanımaq lazımdır. O nədir? İxlas. İxlas o şeyə deyirlər ki, o əmələ deyirlər ki, insan Allahın, yalnız və yalnız Allahın razılığını qazanmaq üçün bir əməl yerinə yetirir. Ona deyirlər ixlaslı əməl. Riya nədir? Riya odur ki, insan zahirən Allahın tapşırığını yerinə yetirir. Amma əslində məqsədi başqasına özünü göstərmək idi. Hansısa bir insanın diqqətini cəlb eləmək idi. Buna deyirlər riya. Yəni özünü göstərmək. Riyakar insan. Bu cür insana deyirlər riyakar insan. Hansısa bir əməli Allahın razılığını qazanmaq üçün yox, hansısa bir insanın, bəndənin diqqətini özünə çəkmək üçün. Buna deyirlər riyakar. Həzrət Rəsul-i Əkrəmin bir neçə dənə sözü var. Buyurur ki, tezliklə az bir zamanda bu cür insanlar meydana gələcəkdir. Onlar necə olacaq? O insanlar daxillərini islah eləməmiş olacaqlar. Öz qəliblərini, ruhlarını islah eləməmiş olacaqlar, saflaşdırmamış olacaqlar. Onların zahiri çox gözəl olacaqdır əməl cəhətindən. Baxacaqsan namaz yerində, oruç yerində, nə bilim, zikir yerində, ibadət yerində, üzünün xətti yerində, zahirən baxırsan mömindir. Din adamı kimi görünür. Amma bunların iç aləmi islah olmamış adamlardır. Yəni bu cür adamlar dindar döyülər, səmimi, inanclı insanlar döyülər. Bunlar dünyaya tamahları var. Dünya insanın ixtiyarında olmaq çox gözəldir. Dünya, əgər ahirəti qazanmağa xərç deyirsənsə də çox gözəldir. Amma dünyanı sırf dünyaya görə istəyirsən, tamahla, o hərisliklə bəzi adamlar var ki, hərisdirlər dünyaya, hardan gəlsə, necə olsa qazanmağa çalışırlar. Buna deyirlər tamahkar insan. Bu dünyaya tamahı var, dünyaya hərisdir. Peyğəmbər buyurur, bunların bir sifəti budur. Bunları zahirə düzəliblər, bir möminə lazım olan görüntülər bunda cəmlənibdir. Amma daxili aləmləri xarabdır, islah olmamıbdır. Bunların dini riyadan başqa bir şey deyil. Bunlarda ixlas yoxdur. Peyğəmbər buyurur ki, Allah bu növ insanlara bir bəla nazil eləyəcəkdir. Bu insanlar hətta qəriq duasını oxusalar da onların duası qəbul olmayacaqdır.